Salam əzizləyicilər, xoş gördük hər birinizi. Bugün gördüyünüz kimi sizə xitab və ara sözlərdən bəhs edəcəm. Ümumiyyətlə, xitablar və ara sözlərin ortaq cəhəti odur ki, hər ikisi cümlənin tərkib hissəsi olsalar da, cümlədə cümlə üzvü vəzifəsində iştirak eləmirlər. Cümlədə bir funksiyaları vardır. Xitab olma funksiyasını yenitirlər, tutaq ki, xitablar müraciət olunan şəxslə, aranız sözlər isə danışılan fikrə münasibət bildirirlər. Özlərinə məxsus bir funksiyası vardır. Cümlədəki sözlərlə məna əlaqəsinə girirlər. Amma sintaktik əlaqəyə girmirlər cümlədəki sözlərlə sintaktik əlaqəyə girmirlər və cümlə üzvü kimi iştirak edə bilmirlər buna görə. Birinci olaraq xitablardan danışaq. Dediyimiz kimi xitab. Xitab müraciət olunan şəxsi bildirir, şəxsi və əşyanı bildirir. Daha çox insanlara aid olsa da bəzən şeirlərdə falan cansız varlıqlara, heyvanlara falan görə bilərik. Qatarlaşıb nə deyədən gəlirsiniz, qaqqılaşa durnalar, tutaq ki, orada durnaları biz xitab olaraq görürük. Amma daha çox insanlara aid olur ki, tutaq ki, deyirsən ki, Əhməd, bura, bax. Buradakı Əhməd sözü nə vəzifəsində çıxış edir? Buradakı Əhməd sözü xitab vəzifəsində çıxış edir. Çünki biz burada Əhmədə nə edirik? Müraciət edirik. Xitablarla belə deyək də, cümlə üzvlərinin fərqli cəhətini dedik ki, xitablar dedik ki, sual cavab vermirlər. Cümlədə belə dedik, cümlə üzvü kimi iştirak eləmirlər və cümlə üzvlərinin sintaktik əlaqəyə girmirlər. Amma oxşar cəhətləri odur ki, tutaq ki, mübtəda ilə oxşar cəhət odur ki, hər ikisi adlı halda olurlar. Misal üçün, Əhməd gəldi desəm, Əhməd gəldi. Kim? Əhməd. Düzdür, burada Əhməd mübtədadır. Aradakı fərq odur ki, Əhməd bax, burada əlaqə yoxdur. Bax, kimsən? Hara bax? Bax, burada baxın əlaqəsi sənləndir. Kim? Sən. Hara baxsın, bura baxsın. Yer zərfliyi və xəbərimiz vardı. Amma Əhməd nə əlaqə girə bilmir xəbər. Gəldi kim Əhməd, amma bunların arasında bir uzlaşma əlaqəsini biz görə bilirik. Bəzən bunu nədə istifadə edə bilərsiniz? Durğu işarəsi qəsdən buraxılır və bizdən cümlədə xitabın müəyyən olması, mübtədanın müəyyən olması istənilir. Əgər ki, xəbərlə əlaqəyə sala bilirsinizsə, o mübtəda olacaq. Yox, əlaqəyə sala bilmirsinizsə, deməli, adlı qalda olan həmin o müraciət bildirən sözümüz bizim xitab kimi götürüləcək. Xitablar da cümlə üzvləri kimi sadə və mürəkkəb olurlar. Əgər ki, bir sözlə ifadə olursa, isimlərlə, sifətlərlə, tutaq ki, deyirəm ki, gənclər, bizə qulaq asın. Qulaq asın. Burada biz nə ilə ifadə edirik? Sifətlə ifadə edirik. İsimləşmiş sifətimiz bizim xitab vəzifəsində iştirak edib. Deməli, necə xitabımız vardı bizim? Sadə xitabımız vardı. Bəs mürəkkəb xitab necə olacaq? Söz birləşmələri ilə ismi və ya feili birləşmələr ola bilər. Yəni ki, tutaq ki, feili birləşmələr əsasən qarşıdırlar bəzən tələbələr. Tutaq ki, deyirəm ki, dərsdə biz çox zaman istifadə edirik ki, tutaq ki, arxada oturanlar. Sakit olun. Sakit olun. Burada nə oldu? Arkada oturan o səs salan tələbələr olur. Onlara biz nə edirik? Müraciət edirik. Arkada oturanlar, sakit olun. Və bizim xitabımız nə ilə ifadə olundu? Feili sifət tərkibi ilə. Deməli, feili sifət tərkibi ilə artıq söz birləşməsində ifadə olunmuş bir xitab görürsünüzsə, bu xitab necə xitab sayılacaq? Mürəkkəb xitab sayılacaq. Sözlə ifadə olunmuş xitablarımızda belə bir məsələlərimiz var ki, biz normalda dedik ki, Əhməd adında vurğu hara düşür? Ümumiyyətlə, insan adlarında vurğu sona düşür. Əhməd dedik ki, gəldi. Gəldi kim? Əhməd. Vurğu sondadır. Amma Əhməd bura bax desək, vurğu hara düşür? Vurğu gedir, əvvələ düşür. Əhməd. Xitabda vurğu o zaman sözdə belə, həmin isimdə yerini dəyişmir ki. Desəm ki, ay Əhməd, bura gəl. Belə bir şey desəm, burada artıq Əhmədin vurğusu olduğu kimi gələcək. Ay Əhməd. Və bunu da belə düşünmək ola bilər ki, bax, ey məsələsində yadda gəlin idalarda deyirdik, vergül qoyula da bilər, vergül qoyulmaya da bilər. Ey məsələsinin insan, belə deyil, insanın balaca ilə belə yazır. Ey insan, məni dinlə. Əgər ey insan deyirəmsə, burada vurğara düşür. İnsana düşür. Və biz burada tək vergüldən istifadə edib ey insanı birlikdə xitab kimi qəbul edirik. Amma ey insan burada vurğu artıq buradan çıxdı və gəldi əvvələ. Belə ehtimalda artıq sadəcə insan sözü xitab kimi iştirak edir və insanın hər iki tərəfinə vergül düşür. Ey isə sadəcə çağırış nidası kimi iştirak edəcək bu ehtimalda bizdə. Xitab sizlə
ara sözdən danışmağa. Ümumiyyətlə, ara sözlər nədirlər? Ara sözlər danışanın ifadə etdiyi fikrə münasibət bildirən sözlərə ara sözlər, daha doğrusu sözlərə və ya söz birləşmələrinə ara sözlər deyilir. Bu söz sizə hardasa tanış nədən? Modal sözlərdən. Modal sözlərlə ara sözlərin fərqi odadır ki, belə deyək də, isimlə mübtəda, sifətlə təyin necə oxşayır, amma eyni şey deyirlər. Yəni ki, belə deyək də, bütün mübtədalar isimlə ifadə olunmur ki, düzdür? Və ya bütün təyinlər sifətlə ifadə olunmur. Amma ara sözlərlə modal sözlər arasında oxşarlıq daha çoxdur. Çünki bütün modal sözlərin özü ara söz olurlar. Bütün modal sözlər. Məsələn üçün, isim hər zaman mübtəda olmaq vəzifəsində məcburiyyətli deyil. Amma bütün modal sözlər nə olacaq bizdə? Ara söz olacaqlar. Məsələn, bir cümlədə modal söz görmürsənsə, tutaq ki, deyir ki, əlbəttə gələcəm. Siz burada nə görürsünüz? Təsdiq bildirən modal söz görürsünüz. Təsdiq bildirən modal söz görürsünüzsə, deməli artıq nə görürsünüz? Siz bir ara söz görürsünüz deməli. Amma hər ara söz gördüyümüzdə, yəni danışanın ifadə etdiyi fikrə münasibət bildirən bir hissə gördüyümüzdə, bunu elə modal söz adlandıra bilirikmi? Xeyr. Niyə görə? Çünki modal sözlər nəyin bölməsidir? Morfologiyanın, yəni nitq hissəsidir. Nitq hissəsi mürəkkəb də olsa, sadə də olsa, bu bir sözdən ibarət olur. Yəni ki, iki sözdən ibarət ola bilməz. Amma bəzən fikrə münasibət bildirən elə bir hissə görürük ki, tutaq ki, deyir, sözün düzü gələcəm. Bax, bu cümlədə görürük ki, sözün düzü fikrə münasibət bildirib, təsdiq bildirən bir hissə kimi çıxış edir. Amma mən bunu modal söz adlandıra bilmirəm. Niyə görə? Çünki sözün düzü bir tərəfi yeri, iki tərəfi mənsubiyyəti olan üçüncü növ təyini söz birləşməsidir. Yəni ismi birləşmədir. Tərkibindəki sözlər isim və sifətdir. Amma ifadə etdiyi fikir danışan ifadə etdiyi fikrə münasibət bildirir. Deməli, belə ehtimalda biz artıq onu sadəcə ara söz adlandırırıq. Üçüncü növ təyini söz birləşməsində ifadə olunmuş ara söz. Və ya deyirsən ki, belə bir şey yazılır ki, tutaq ki, yazır, deyilənə görə gələcək. Əhməd gələcək tutaq ki. Deyilənə görə Əhməd gələcək. Sadəcə xəbərimiz var burada. Deyilənə görə nədir? Fikir mənbəyini bildirir. Amma burada deyilən sözü artıq nədir? Feili sifətdir. Üstünə yönlü çalışa keçir, gəlib görəyə qoşması ilə birləşib. Burada biz artıq belə bir modal söz varmı? Belə bir modal söz yoxdur. Belə bir modal söz olmadığına görə biz bunu modal söz adlandıra bilmirik. Sadəcə ara söz adlandıra bilirik. Bir də ara sözlər 3 formada olurlar. Söz versiyasında, söz birləşməsi versiyasında, bir də cümlə versiyasında. Bax, söz versiyasında belə modal sözlərin əksəriyyəti, çoxusu, yəni ki, söz versiyasında olanların içərisinə gedir. Tutaq ki, deyirsən ki, nə bilim, tutaq ki, heyif ki, tutaq ki, nə bilim, sanki, tutaq ki, əfsus ki, tutaq ki, belə tipli modal sözlər, hamısı əlbəttənin özü, məncə. Bunlar nədirlər? Söz versiyasında olan ara sözlərimizdir. Söz birləşməsində versiyasında olan nədir? O yuxarıda yazmışdım, sözün düzü tutaq ki. Sözün düzü. Mənim fikrimcə. Və ya deyirəm ki, sözün doğrusu, mənim fikrimcə. Sonra atalar demişkən, bax bunu da yadda saxlayın. Atalar demişkən. Bunlar necə gedirlər? Söz birləşməsi versiyasında. Bir də cümlə versiyasında olanlar var da. Tərkibində xəbərə bənzəyənlər, belə deyək. Tutaq ki, düzdür, doğrudur. Bax, bunlar ümumiyyətlə bu iki yazdığım görürsünüz ki, modal sözdür, düzdür. Amma bax, görürsünüz, şəxs xəbərlik şəkilçisində oxşayanlar vardı. Tutaq ki, görünür, düzdür. İndiki zaman şəkilçisi vardı sanki üstündə. Yəni, bunlar qıraqda, məsələn, fikri düzdür, necədir, fikri doğrudur, görünür, nə edir. Bax, bunlar feil kimi düşünə bilib, xəbər vəzifəsində düşə bilərlər və ya sifət kimi düşünüb, xəbər vəzifəsində düşünə bilərlər. Belə düşünmə ehtimalın varsa, o ara sözü siz cümlə versiyasında olan ara söz qəbul edirsiniz. Amma yox, belə deyək də, ara söz kimi çıxış edibsə, tutaq ki, deyirəm ki, düzdür, gələcəm. Burada təbii ki, modal sözdür və ara sözdür. Amma bunu niyə cümlə versiyasında salarım? Başqa bir cümlədə xəbər kimi görə bilərəm. Və ya deyirəm ki, görünür, hava soyuyub. Düzdür. Görünür sözü burada modal söz kimi çıxış edir. Amma yəni eyni zamanda ara söz kimi çıxış edir. Amma yuxarıda mən görünürlə uzaqdan bir gəmi görünür deyə düşünə bilərəm. Artıq cümlə versiyasında. Və ya hətta buraya əlavə edə bilərəm. Sən demə. Tutaq ki, deyirəm ki, sən demə
Məni tutaq ki, düşünürmüş. Düzdür, sən demə məni düşünürmüş. Burada artıq sən demə nədir? Cümlə versiyasında. Hətta biz qıraqda bu cümlədə yoxdur. Burada ara sözdür. Heç bir cümlə kimi təhlil edə bilmərəm. Düşünürmüş kimi məni təhlil belə gedəcək. Qıraqda amma mən belə istəsəm sən deməni demə kimsən. Cümlə kimi düşünə bilərəm. Düzdür? Hətta mübtədası xəbər olan cümlə kimi düşünə bilərəm. Bu formalı ara sözləri biz necə götürürük artıq? Cümlə versiyasında olan ara sözlər kimi qəbul edirik. Sağ olun əziz izləyicilər. Gələn dərslərdə görüşənə qədər.